Hadisə Zaqatala-Muğanlı yolunda Muğanlı kənd ərazisində qeyd alınıb. Zaqatala rayonunun Yuxarı Çardaqlar kənd sakini Əhmədov Əlixan İbrahim Xəlloğlu idarə etdiyi 90 BM746 dövlət nömrə nişanlı VAZ-2106 markalı mini avtomobili ilə kənd istiqamətində hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yolun kənarındakı ağaca çırpılıb. Deformasiya uğramış maşında sıxılmış vəziyyətdə qalan sürücünü xilas etmək üçün Hadisə Yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin müvafiq xilasetmə qüvvələri cəlb olunub. Yağın söndürən xilas edicilər təhlükəsizlik qaydalarına riayət etməklə xüsusi alət və avadanlıqlar vasitəsilə Əlixan Əhmədov avtomobildən çıxararaq Hadisə Yerinə çağrılmış təcili tibbi yardım stansiyasının həkimlərinə təhvil veriblər. Gecə saatlarında Əhmədov Əlixan İbrahim Xəlloğlu 1962-ci il təvəllüdlü avtoqəza nəticəsində çox ağır vəziyyətdə ağır kəllə beyin travması diaqnozu ilə stasionara daxil olmuşdur. Hal-hazırda ümumi vəziyyəti çox ağırdır, komatoz vəziyyətdədir, xəstə intensiv müşahidə müalicə altındadır. Qəza zamanı avtomobil yararsız hala düşüb. Hadisənin dəqiq olaraq hansı səbəblərdən baş verdiyi bilinmir. Faktla bağlı Zaqatala rayon polis şöbəsində cinayət işi başlayıb araşdırma aparılır. İlqar Eşəroğlu, Vüsarə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.